İkinci Qarabağ döyüşlərində iştirak etmiş Samir Məmmədov Tovuz rayon məhkəməsi hakimi Qafil Baxşəliyevin onun məhkəmə prosesində ədalətli qərar çıxarmadığı iddiası ilə növbəti dəfə etirazını bildirib. Qeyd edək ki, bu etiraz aksiyası Ədliyyə Nazirliyi qarşısında baş tutub. Vətəndaşın tələbi isə yol keçərkən vurulmuş iri buynuzlu heyvanları üçün ona dəymiş zərərin ödənilməsidir. Təfərrüatlar video reportajda. Mən Məmmədov Samir Asimov, Tovuz rayon aşağı bütün şəhid ailələrinin qarşısında baş əyirəm. Bütün qazi qardaşlarımıza Allahdan şəfa diləyirəm. Mən buraya gəlməyimin məqsədi nə medal üçün yox, nə veteranlıq üçün yox, nə pul üçün yox, heç bir şey üçün gəlməmişəm. Bugünkü gündə gəlməyimin səbəbi hara şikayət eləmişəm. Vaxt-vaxt sübutlarla, əsaslarla mənim şikayətimə baxan yoxdur. Mən döyüşlərə gedəndə mənim bir düzdən raxım biri yaşayış yerində 2 dənə körpə uşağımı qovub getmişəm. Yaşayış yerində mənim heyvanlarımı vurubdur. Zınaq var, kamera, heyvan zınaqı var, ondan sonra keçid var, hər bir şey əsaslarla, sübutlarla var. Buna baxmayaraq məni məhkəmə qayı qərar çıxardı. Güya orada zınaq yoxdur, orada biz haqsız fakt hər küçədir, İşğəli Qurbanov küçəsində. Olub bu hadisə. Magistral yoldur. Ondan sonra biz oradan istifadə edə bilmərik. Bizim mən döyüşdə olan vaxtı mənim valideynlərim bu barədə ki, qayı düzgün qərar vermir, məhkəməyə şikayət edir. Məhkəmə qərarı qüvvədə saxlayır. Evet. Mən döyüşdə ola-ola, məni cərimə eləyib. Həmən qərarı göndərməyib ki, bizim evimizə ki, biz harasa şikayət eləyək də, valideynlərim harasa şikayət eləsin. Mən döyüşdən gələndən sonra dəfələrlə getmişəm ki, yəni bu işə məni get gələ salıblar. İyun, may ayında gedib bu qərarı götürmüşəm, təzədən bu şikayət eləmişəm ki, yəni mənim şikayətimə düzgün baxmırsan. Yəni bu, məndən təzədən 200 manat pul istədilər məhkəmə tərəfindən. Və məhkəmə mənim üzümə dedi ki, sənin ağlın var idi, sən gedib döyüşməzdin, bu hadisə də sənin başına gəlməzdi. Bunu sizə kim dedi? Məni Qafil. Məhkəmənin sədri Qafil Baxşəliyev bu sözü mənim üzümə dedi. Mən çıxdım korrupsiya idarəsinə şikayət elədim ki, məndən 200 manat pul istəyirlər, və mənim üzümə belə bir sözlər deyib. Dedi, araşdırarıq. O iş aprel ayından bura, aprel ayının 16-sından bura korrupsiya idarəsinə şikayət eləmişəm. O şikayətimə hələ də elə qalıb. Bu hakim mən dəfələrlə şikayət eləməyimə baxmayaraq bu idarəyə, bunlar təşkil elədiyi hakim. Dəfələrlə mənlə qərəzdə olan hakim mənim işimə baxmır. Bura dəfələrlə şikayət eləmişəm ki, sizin təyin elədiyiniz hakim mənim doğru düzgün işimə baxmır. Və mən özünə məşğulluq idarəsinə yazılmışam. Fakt sübutlarla, əsaslarla var məndə. Məndən 300 manat pul istəyirlər. Pul istədilər və məni təhqir elədi. Təhqir eləyəndə mən gənə götürdüm, korrupsiya idarəsinə şikayət elədim. Şikayət eləyəndən sonra O da göndərdi Əmək və Əhalinin Sosial Müdafiə Nazirinə. Sosial Müdafiə Nazirliyi də göyə qərar qəbul edib ki, göyə mən işdən təmin eləyiblər, mən o işdən imtina eləmişəm. Onlar tam əksinə mən heyvandarlığa yazılmışam, sübutlarla, əsaslarla var burada hər sübut. Bu hakim mənlə qərəzlidir. Dəfələrlə bu hakim mən şikayət eləmədiyim bir orqan qalmayıb. Ədliyyə Nazirliyinə, Baş Prokurorluğa, ondan sonra Milli Məclisə bu hakimə qaytarır, hara şikayət eləyirəmsə, qaytarı bu hakimin üstünə göndərirlər. Bu hakim mənlə qərəzli ola, qanun da onu deyir ki, bu hakim mənim işimə baxa bilməz. Baxa bilməz ki, mən o hakim mənlə qərəzlidirsə, mən o hakimə şikayətçiyəmsə, mənim işimə baxa bilməz. Dəfələrlə burada olmuşam, deyir bizlik döy məhkəmənin qərarını biz dəyişə bilmək. Bəs yaxşı, bu məhkəmiyi siz təyin edirsiniz. Bəs bunu kim dəyişə bilər? Bəlkə bu məhkəmənin haqsızlıqlarını, sübutsuzluqlarını kim həll edəcəkdir? Buradan cənab prezidentə səsləndim. Cənab prezident, bu haqsızlığa son qoysun. Mən xahiş edirəm ki, olmaz. Biz gedib Qarabağda, canımızı qanında, Şuşada, Laçında qardaşlarımız şəhid oldu. Qardaşlarımız əziyyət çəkdi. Həmən qardaşların da biri biz idi. İki bir evdən iki qardaş, atam birinci Qarabağ müharibəsi qazisi olubdur, rəhmətə gedir, kürəyində qəlbi ilə, sinirlə. Bir evdən iki qardaş kimizlə gedib döyüşmüşük, bir evdən iki nəfər. Bu da bizə hellənən hörmət. Cənab prezident, sən o dəmir yumruğunu biz qaldırmışıq, biz döyüşçülər qaldırmışıq, biz şəhidlər vermişik. Şəhidlərin cübatından qalxıb o dəmir yumruqlar. Bizə belə olunan haqsızlıqlar olan, biz getdiyi torpaqlarda döyüşdük ki, bizim evlatlarımız bugünkü gündə rahat olsun. Biz şəhid olaq, amma bizim evlatlarımız rahat yaşasın.
Budur bizə qoyulan hörmət. Mənim evladım, mənim evladım, and olsun Allaha video çəkilişlər var. O pul mənim evladımın xəstəlik puluydu. Mən uşağıma əməliyyat elədiyəsiydim. Amma vicdanım qəbul eləmədi, çıxdım döyüşə getdim. Budur bizə qoyulan hörmət, budur bizə qoyulan haqsızlıq. Mən xahiş edirəm, bu barəsində bir ölçü götürülsün. Bu hakimin barəsində bir ölçü götürməyini istəyirəm. Deyirəm, bu olan səbəblərin günahkarı, bax bu Ədliyyə Naziriydi. Bax Ədliyyə Naziri. Nə adamı saymırlar, nə qəbul eləmirlər. Get hara şikayət eləyirsən elə. Qeyd edək ki, Kanal 13 səsləndirilən fikirlərə görə məsuliyyət daşımır. Qarşı tərəfin mövqeyini isə işıqlandırmağa hazırıq.